Turan elləri. Xoş gördük sizi, bütün Türk dünyası. Xoş gördük sizləri, Güney Azərbaycan televiziyasının çox möhtərəm tamaşaçıları. Qurban olum, mən o şirin dillərə. Uzaq düşdük, həsrət qaldıq ellərə. Səhər axşam yalvarıram yerlərə. Qardaşıma məndən salam yetirsin, ondan da bir xəbər ətər gətirsin. Bəli, əzizlərim, salamımı Ustad Şəhriyarın sözləri ilə sizlərə yetirdim. Qardaşlarıma, soydaşlarıma, bütün Türk dünyasına salamlar olsun deyirəm. Bəli, bugünkü günümüz də gözəl musiqi ilə başladı. Qədim Yunan alimi Platon deyir, musiqi əxlaq qanunudur. O, bütün dünyanı ilhama gətirir, qəlbə qanad verir. İnsan üçün zəruri olan kədər və şadlığa səbəb olur. Əzizlərim, bugün bu musiqidən doğan, bu gözəl avazdan doğan kədərimizi də, şadlığımızı da bir yerdə yaşayaraq tamaşaçılarla bölüşəcəyik. Xoş gəlmişsiniz deyirəm, əzizlərim. Mən istəyərdim ilk öncə bu gözəl səsli bəyimizi
müğənnimiz, xanəndəmiz Rövşən Əzizi təqdim edeyim. Rövşən bəy, xoş gəlmişsən əzizim. Bizim bu proqrama, əlbəttə birinci dəfədir deyərdim bu proqramda siz olursunuz. Bəli. Əvvəlki Vətən Havası proqramında bir neçə dəfə çıxış eləmişsiniz. Sevə-sevə də sizi dinləmişik və tamaşaçılarla bölüşmüşük. İndi də xoş gəlmişsiniz deyirəm. Bu bizim bu yeni bir proqramdır. Xoş gəlmişsiniz və bu proqrama arzunuz və tamaşaçılarla istəyərdim salamlaşasınız. Xoş gördük, Həlimət xanım, Əlikə xanım. Mən də sizləri salamlayıram və çox şadam ki, bu gözəl verilişinizdə inşallah mənə də dəvət eləmişsiniz. Vətən desinlər. Vətən desinlər. Bəli. Xeyirli inşallah uğurlu olsun. Çox sağ olun. Böyük məmnuniyyətlə, yəni sevə-sevə gəlmişəm. Çünki doğrudan da çox gözəl abu-hava var burada və bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Buradan salamımı yetirirəm. Allah sizlərdən razı olsun və verilişiniz inşallah uzun ömürlü olsun. Mən də böyük məmnuniyyətlə nə vaxt dəvətiniz olsa gələrəm inşallah. Çox şadam və musiqiçilərimizə də təşəkkür edirəm qardaşlarıma ki, bu günləri mənə müşahidə edəcəklər. Elə əvvəlcədən bunlara qardaşlarıma da təşəkkür edirəm. Var olsunlar. Çox sağ olun ki, gəlmişsiniz və mən istəyərdim ilk orada oturan bəyimizi, o xoş enerjili, xoş təbəssümlü bəyimizi, müsbət avralı bəyimizi tamaşaçılara təqdim edeyim. Əlbəttə, tamaşaçılar tanışdı, yenə də Vətən Havası proqramında çox iştirak ediblər. Ancaq ki, yenə də borcumuzdur ki, onların adlarını sevə-sevə sizlərə deyim. Qarmon ifaçısı Anar Neftullayev. Anar, xoş gəlmişsiniz. Çox xoş sizləri burada görmək. Və gözəl sinsatr musiqi alətinin ifaçısıdır. Əlbəttə, bu güneydə keyboard adı ilə adlanır. Onun ifaçısı da Oruc bəydir, Oruc Orucov. Və ritim musiqi alətinin, o gözəl nağaranın ifaçısı da Ramin bəydir, Ramin Abdullayev. Və mən yadımdaykən deyim ki, Mehriban Dostlar idi qrupunuzun adı. Bəli, bəli. Və hər zaman Mehriban olaq deyirəm, bir yerdə olaq. Xoş gəlmişsiniz, Mehriban Dostlar. Həlimə xanım, sizin təqdim etdiyiniz bizim bu sənətkarlar da gerçəkdən televiziyamızda çox tamaşaçılarımıza tanış olan sənətkarlarımızdır. Bir daha deyirik, xoş gəlmişsiniz. İndi yenə istəyirik musiqidən söhbət açaq. Həlimə xanım, əslində belə söhbətimizi bu yöndə quraq, əgər izin verirsənsə. O nə demək, buyur əzizim. Ümumiyyətlə, bugün Azərbaycan musiqi sənəti, deyək ki, həm inkişaf eləyir, həm də təbii ki, bütün inkişafın fövqündə həm də bir geriləmə mümkündür. Yəni, 100-100 deyə bilmərik ki, hər şey daha müsbətdir, 5-5-dir, bizdə belə bir şey var. Bax, bu yöndən mən istərdim ki, Rövşən bəyə ilk sualımızı ünvanlayaq. Mən bir şey də tamaşaçılara çatdırmaq istəyirəm. Rövşən bəy həm də müəllimdir. Aha. Onun üçün daha yaxşı olar. Bir neçə, yəni hansı musiqi məktəbində idiniz? Mən Fikrət Əmirov adına Alçar İncə Sənət 11 illik uşaq incə sənət məktəbində müəllim kimi çalışıram. Bəli. Nə qədər gözəldir. Həm də çox çətindir. Çox üzr istəyirəm. Həm də bizim gənclərimiz də mənə çox müraciət edirlər, gəlirlər. Elə bu yerdə, çox üzr istəyirəm, bizim söhbətimiz davam edəcək. Bax, elə bu yerdə, ümumiyyətlə, gənclərin musiqi sənətinə münasibəti nətərdir? Azərbaycan səviyyəsində, yəni Qüzey Azərbaycan səviyyəsində. Mən deyərdim, Məlikə xanım, bu günlərə doğrudan da çox gözəl münasibətləri var. Yəni, musiqimizə, muğamatımıza, bizim xalq musiqisinə. Əlbəttə ki, bu televiziyalarda da bu keçirilən müsabiqələrdən indi cavanlarımız, gənclərimiz sevirlər, yəni görürlər, diqqət var bizim xalq musiqisinə, yəni muğamımıza. Mən də böyük məmnuniyyətlə, yəni o şagirdlərə, gələn, o mənə müraciət edən gənclərə böyük məmnuniyyətlə, yəni onlara necə deyim, istedadı varsa əsirgəmirəm və mənim xarakterimdə o var ki, yəni o saxlayım, nəsə bir sirlərimizi deməyəsiniz. Belə bir sirlərimiz var. Amma əlbəttə ki, istedadı olan adama, yəni insana bunu demək lazımdır. Həm də özüm ondan bir yaxşı, bəli, həzz alıram ki, zövq alıram ki, yaxşı ifaçı olanda doğrudan da mən çox sevinirəm. Özüm evdə də olanda, məsələn, efirdən də izləyəndə, gözəl musiqi, gözəl ifaçı olanda mən onu böyük məmnuniyyətlə
Yəni həzz alıram və zövq alıram, dinləyirəm və görəndə də öz ürək sözlərimi deyirəm, deyir, Allaha da xoş gələr ki, yəni istədiyin şey, bir var ki, mən içimdə çəkim, sonra üzdə gələndə, yəni onu da çalışıram, deyim ki, nə gözəl məsələn ifa elədiniz, mən bugünləri o ifadan bir zövq aldım, istirahat elədim. Həlimə xanım, bir şey də var, bax, Sovet dönəmində uşaqlarımızı orta məktəbdə oxuyanda, Ya bir ənən idi, ya bir bəhsə-bəhsə girmək idi, nə idi, dəxli yox idi. Amma önəmli o idi ki, orta məktəbdə uşaq istədi, istəmədi, məcbur idi, mütləq bir musiqi təhsil alsın. Ya qarmı, hansısa bir alətdə çalmağı ən azı bacarsın. Məsələn, mənim üçün də maraqlıdır. Görəsən, indi Rövşən bəy yəqin ki, o sualımızı cavablandıracaq. Görəsən, indi necə? Valideynlər övladlarının musiqiçi olmağında hansı məqsəd güdürlər? Mənə elə gəlir ki, dünənimizdə valideynlərin əsas məqsədi o deyildi ki, musiqiçi olsun və getsin toydan məhz para qazansın. Onlar, o valideynlər gəncləri hər tərəfli yetişdirmək üçün musiqi də bir zövq, çox gözəl bir giriş elədi. Musiqi haqqında bizim... Ümumiyyətlə, mən həmişə deyirəm, Rövşən bəy dedi ki, məsələn, ona diqqət verilir. Şəxsən mənim üçün o maraqlı deyil, diqqət. Nə üçün? Nə üçün? Yəni, insanlar var. Əlbəttə, onlar uşaqlar, neçə yaşlı sizdə şagirdlər? Yəni, daha cavanlı, orta məktəb uşaqlar üçün də. Əlbəttə, onlar üçün ancaq bu dəqiqə bir səs deyilən bir şey var. Onu bir yola qoymaq var. Doğrudan mı bunlar sənət adamı olmaq istəyirlər? Yoxsa, Həlimə xan, o maraqlıdır. Doğrudan mı bunlar sənət adamı olmaq istəyirlər? Yoxsa elə toya gedib sadəcə para qazanmaq? Olur ki, hər sinifdə də məsələn 10 dənə şagird varsa, onun içindən 2 dənə sənətkar, yəni 2 nəfər çıxsa böyük şey. Sonra gözləri təbii, Həlimə xanım çox gözəldir. Mən fikrimi qarışdırdım. Yox, yox, mən bildim siz nə deməyəsiniz, diqqəti. Yəni, dediniz ki, belə diqqət. Ancaq, məsələn, o tələb şagirdlər orada təhsil alarkən, bu, yəni, görünür ki, bu uşağın istedadı var. Və anası, yəni, valideynləri gətirib onu yönəldir. Bu, təbiidir. Yəni, ancaq bu getdikcə, məsələn, yaş dövrü var, burada səs tutula bilir və tam bu sənətin dalınca getməyə bilir. Və yaxud da həvəs azalır, bir də görürsən ki, o çocuğun, o uşağın içində başqa bir, daha, məsələn, vətənimiz üçün, yurdumuz üçün daha önəmli bir sahə var. Onu daha da inkişaf etsə, bu millətə daha çox xeyir verə bilər. Daha çox öz, məsələn, indi biz həqiqətən bu dövrdə fikirləşirik də gəlir. Heç əvvəllər biz gəlir deyilən şey bilmirdik nədir. Bugünə mən onu demək istəyirəm və onun üçün bir yol lazımdır, bu təbiidir. Nə üçün? Uşaqlar tam onu seçə bilməz, Mələkə xanım, canım mənim. Nə üçün? Onlar balacadırlar. Mən özüm şəxsən 8-ci sinifə qədər ümumiyyətlə sənət aləmdən xəbəri olmayan bir xanım idim, kənddə bir böyüyən və hətta mən kimya, biologiya deyilən bir təmayülü qutarmışam. Orada ancaq həkimliyə hazırlıqdır, doktorda, yəni güneylərin dilində desək, orada tip sahəsində hazırlıqdaydım. Ümumiyyətlə, heç sənətdən xəbəri düzdür. Yox idi, ancaq zövqüm var idi ki, kimsə xoşlayırdım, ya müğənni, ya aktrisi, ya hansısa filmləri sevirdim. Bu, təbiidir. Ancaq mən heç o talantım da var idi. Bilirdim, məsələn, ilk dəfə səhnəyə rəqsindən çıxmışdım. Bunlar öz yerində. Ancaq məni orada müəllimlər yönətdi. O məktəbdən, o böyük təmayildən, məsələn, hamısı çox gözəl işlərdə çalışan, amma incisən sahəsində ümumiyyətlə çalışan yoxdur. Nə isə bir qəribə bir şey dedilər, yox, sən bura üçün yaramısın. Mən şəxsən özümdən deyə bilərim ki, bu mənim başıma gəlib, 8-9-cu sinifdə oxuyurdum. Ancaq indi mən onu bilmirdim, yəni kənddə, mən o sahəyə gedə bilərəm, yəni kənddə böyümüş qız gəlib, bu Azərbaycan kimi böyük bir şəhərdə nələrsə əldə eləyə bilərəm. Çox çətin bir, ancaq orada həqiqətən müəllimlərin çox böyük əməyi var. Çox sağ olun ki, yəni siz gözəl bir şeyə toxundunuz ki, mənim içimdən bu gəlir ki, yəni mən onu deyirəm ki, bax, məsələn, siz bu yoldan gedə bilərsiniz. Nə olsun, səs çox adamda var. Səs tək sənət deyil. O formalaşdıqca, o müəyyən yerə gəlir. Burada, bax, çox şeylər lazımdır. Səhnə, yəni ona hazır olan, birinci, əlbəttə səsi tutulmasa, o böyük bir yerlərə, o müğənnin üçün lazım olan səslər var. Bəm, orta, zil. Onları əldə eləsə daha gözəl olar, onun uğuru olar bu öz yerin. Ancaq mən həmişə deyirəm ki, təhsil və yol mütləq lazımdır. Həlimə xan, mən təbii ki, bu sual bir mənalı deyil cavabı. Təbii ki, elə də olmalı. Mənim sözümü təsdiqləyər ki, o məktəbdə oxuyan uşaqların dediyi 2 nəfərə yer varsa, dedi. Bəli, o bizim uğurumuzdur. Həlimə xan, məsələ burasında da bu 2 nəfərdən söhbət gedir. Əslində, həqiqətən də bir həqiqət var ki, gerçək ortadadır ki, çox halda valideynlər
uşaqlarını tam başqa istiqamətə yönəldirlər. O var ki, məsələn, o uşaqdan gözəl mühəndis çıxa bilər, bəli, bəli. Gözəl hüquq işçisi çıxa bilər, jurnalist çıxa bilər. Kimi kişisi ola bilər, müəllim ola bilər. Valideynlər sanki uzaq görənlik eləyib uşaqlarını musiqi məktəbinə gətirirlər, başqa bir istedadın yerini tuturlar. Bu da var. Müəllim çəkdiyi əziyyət hədər gedir. Yəni, uşağın özü də bəlli bir zamana gəlib çatanda baxır ki, əslində bunu valideyn yönləndirmişdi. Bəli, o şəkildə yönləndirməyin bir yaxşı tərəfi də var, müsbət tərəfi də var. Yönləndirməyin bir mənfi tərəfi də var. O baxımdan deyirəm. Amma sonra seçim var. Yəni, uşaq bir müəyyən yaşda olur. Təbii, bu da orta məktəb olduğuna görə. Ondan sonra özü seçə bilir. Mənim oğlumun 10 yaşı var. 10 yaşı var. İndi də mənə bilirsiniz nə deyir? Ana, mənim hüquqlarım var, mənim hüquqlarıma toxunma. Yox, bəzən mənə mani olur. Hələ bir yerə gəlib çıxmıyor. Çünki o uşaq Azərbaycan Demokratik Respublikasında yaşayır, əzizim. Biz Sovet dönəmində yaşamışıq, gəncliyimiz, uşaqlığımız və gəncliyimiz Sovet imperiyası nəzarət altında olub, amma sənin çocuğun isə Azərbaycan Maşallah. Demokratik Cumhuriyyəsində dövründə yaşayır. Ona görə qoyun olsun, öz haqq və hüquqlarını tələb eləsin. Mən Allah saxlasın. Mən bir də dərsdə üzr istəyirəm, yəni böyüklərimizdən də üzr istəyirəm. Yəni, çalışıram uşaqlarla, şagirdlərlə, tələbələrlə, həm də bir başqa, yəni məcburiyyət yoxdur. Yəni, nə sahədə, məsələn, deyirəm, çalışacaqsınızsa, inşallah, əgər xanəndə olacaqsınız da, nə yaxşı, inşallah, hansı sahədə olursunuzsa olun, onun peşəkarı olun və sənətinizi sevin. Mən olur ki, heç oxumaq, danış, məsələn, keçirik və orada olan söhbətlər, olur ki, valideynlər gəlirlər, olur, məsələn, əyləşirlər, deyirlər ki, Röşən, biz çox üzr istəyirəm, indi biraz mən xoşlamıram çox özüm barəsində danışmaq. Yəni, o bilənlər bilirlər, yəni özüm danışmağım biraz. Ki, yəni, uşaqlar çox istəyərik ki, yəni, sizin sinifinizdə çox otursunlar, əyləşsinlər ki, sizin o danışdığı söhbətdə, hər şey mən onlara həyatda da, məsələn, gələcəkdə deyirəm, indi mən sizə deyirəm ki, bu şeyləri, məsələn, 12-13 yaşınız var, məsələn, sabahları gələcəkdə mən dediklərimi rastlaşanda, yazıq sözü, belə bir oğlan vardı, bu bizə belə bir söz deyirdi. Yəni, hər tərəfli mən onları hazırlam ki, sabahları getdiniz. Hansı sahədə oldusa olun, onu sevin, onun sənətkarı olun. Çox gözəl edirsiniz. Məcburiyyətlə, nəsələ, bu mən xanəndə olacağım, olacaqsan, lap gözəl, onun da peşəkarı ol. Ömrü boyda mütaliyyə eləyin, yəni bir sənətin inkişafı üçün, yəni bu barədə də mən çox təbliğ eləyirəm, danışıram ki, birinci növbədə xarakter, xasiyyət. Hansı sahədə, məsələn, ifaçı da, müğənni də olduz, sizin münasibətiniz orada bilinir ki, məsələn, musiqidə elə bil ki, oxuyursan, məsələn, hansısa sözü ifa edirsənsə, mənim ona münasibətimdir, onu necə çatdırıram, o da insanı xarakteri bir ruzə verir. Mənlə bəlkə siz razı olarsınız. Mən ondan çox razıyam. Yəni, bu barədə də mən həmişə danışıram ki, deyirlər ki, bəs necə elə bu şey, deyirəm, birinci növbədə sən xasiyyətin, xarakterin, insan kimi formalaşmaq. Sonra sənin o ifa eləndə sənin o münasibətini görəcək. Və həmişə də deyirəm ki, nə oxuyuramsa, birinci mən özüm üçün oxuyuram. Özüm ondan, yəni ki, özüm zövq almalıyam ki, tamaşaçı da indi kimsə də mənim halıma düşürsə, Allah kömək olsun. Yəni, o barədə. Və sizin dediyiniz o, Həlimə xanım, əslində bizim böyüklərdən biri deyibdi ki, istedad 1%-dirsə, onun 99%-i zəhmətdir. Və sizin dediyiniz o məsələyə ünvanladım. Bəli, təbii ki, çox böyük istedad da ola bilər, amma zəhmət çəkilməsə, o istedad batacaq. Mən üzr istəyirəm. Anar bəy, deyəsən, nəsə sözünüz var, amma bilmirəm, sizdə mikrofon var, yoxdur. Söhbətinizə qoşuluram, biraz münasibətimi bildirmək istəyirəm. Biz musiqiçilərə sual veriləndə ki, məsələn, istəyərsiniz evladınız musiqiçi olsun. Demək olar ki, onun tam əksəriyyəti on əleyhinə çıxır. Xüsusilə qız uşaqları üçün belə bir söhbət var. Amma burada neydən ibarətdir, bunun əsas mövzu neydəndir? Bu çox çətin sənətdir. Birə bir söz danışırlar, deyir, bir gün məşğul olmursan, özünü silirsən, iki gün məşğul olmursan, qonşular bilir. Üç gün məşğul olmursan, hamı bilir ki, sən artıq nə oxuya bilirsən, nə sanır. Yəni, həmişə gərək buna məşğul olasan, musiqilə, istər söz olsun, bari Rövşən Yağı mütaliyyə eləyir sözləri. Sonra musiqi eyni zamanda bu uşaqlarsın, yeni etmələr üçün tərbiyyədir. Musiqini, yəni bilən uşaq, hiss eləyən uşaq. Mən inanmaram ki, o hiss eləyən uşaq həm musiqini ona görə yox ki, öyrənsin, sabah pul qazansın. Hisslərin tərbiyyəsidir. Hissi oyatmaq üçün uşaqda, o hissi duymaqsın, o mütləq musiqin içinə girə bilmək, bacarmalıdır. Bayaq, məsələn, veriliş başından dedim, Platon, yəni dahi alimdir.
O əxlaq qanunu mənə o qədər ləzzət edib. Mən yəni oxumuşam musiqi barəsində çox fikirləri. Məsələn, ruhumuzun qidasıdır, nə bilim, ürəyimizin, tanrımızın dilidir, nə bilim, hisslərimizi nə bilim belə bir coşdurur. Amma o əxlaq sözü mənə rast gəlməmişdi Anar bəy. O qədər xoşuma gəlmişdi o söz Platon yazmışdı. Həqiqətən əxlaqına, o uşağın tərbiyəsinə çox təsir edən bir şeydir. Çox gözəl mövzuya toxundun canım. Necə ki bədən fiziki İdmana qoyurlar uşağı ki, bədən necə tərbiyələnirsə, mən deyərəm, musiqi də insanın o daxilin tərbiyəsidir. Nə qədər? Mənəvi dünyası. Mən belə fikirləşim, bəni. Doğru. Eşq olsun. Çox təşəkkürlər. Sağ olasın. Bəlkə bu yerdə Əlimə xanım. Gözəl bir musiqi dinləyək. Nə qədər gözəl olardı. Buyurun. Böyük məmnuniyyətlə inşallah. Titremezsin, biri sensen, biri
Yol saldım onun zülfünə sevdası gözəldi. Yol saldım onun zülfünə sevdası gözəldir. Hər şeydən onun gün kimi siması gözəldir. Hər acı sözü yarın olar qəndə bərabər. Hər acı sözü yarın olar qəndə bərabər. Bəh bəh nə əcəb şivəsi qovğası gözəldir. Bacı, bu gələn iki bacı, biri mənim öz yarım, biri başımın tacı. Bu dağlar haram dağlar, təbiblər yaram bağlar. Könül istər, əl çatmaz, kəsibdir aram dağlar. Əzizim yatan yerə, ay gedər batan yerə, sinəmi nişan qoyun, yar oxun atan yerə. Ağ dəvə düzdə qaldı, yükü Təbrizdə qaldı. Oğlanı dərd apardı, dərmanı qızda qaldı. Oğlanı dərd apardı, dərmanı qızda qaldı. Zəncirə düşüb rahat olar bu dər könlüm. Zəncirə düşüb rahat olar bu dəri könlüm. Çünki yarımın zülfü çəlib ası gözəldir. Ulduz mudur ayağ xalım ol ləbləri üstə. Ulduz mudur ayağ xalım ol ləbləri üstə. Edir səcdə təmaşası gözəldir. Tuz əhli olan qudsi tapu feyzi o yerdən. Bu Bakırı qudsi bu Bakırı qudsi deyir İxlasın gözəldir. Bəzərəm sevgilim, ay eşkimizi mən bəzərəm sevgilim. Yolunda canla keçərəm sevgilim, ay əzit canıma içərəm sevgilim. Oh,
ay əziz canıma içərəm sevgiliyə. Təşəkkürlər, çox sağ olun, var olun. Çox sağ olun, Rövşən bəy, çox var olasınız, əzizlər, mehriban dostlar, çox sağ olun. Həlimə xanım. Canım, mən bir dənə yadımdaykən istəyərim, yəni borcumuzdur, nə üçün? Bu böyük dahilər bizim üçün gör nələr qoyub gedib. Mən istəyərim onların adlarını çəkək ki, ruhları şad olsun. Musiqilərin müəllifi, şeirlərin müəllifi haqqında istəyərdim, Rövşən bəy, ilk musiqiniz... Biri sən, sən biri mən. Böyük bir əsərdir. Bəli, bu əsəri... Mərhum sənətkarımız, mənim ustadım, İslam müəllim ruhu şad olsun, İslam Rızayev ifa eləyib. Bu, əvvəl Əhsən Dadaşovun musiqisidir, mərhum sənətkarımız, böyük sənətkarımız. Bu, və həm əvvəl, də böyük şairimiz Bəxtiyar Vazan. Bunun yəni tarixçəsi var, Əhsən Dadaşov bunu əvvəl rəng kimi, dəramət kimi yazır. Sonra rəhmətli İslam müəllim bu rəngə Bəxtiyar müəllimə müraciət edib, onun da ruhu şad olsun, böyük şairimiz Bəxtiyar Vahabzadəyə müraciət edib ki, bu musiqiyə bir söz yazaq. Sözlərini də Bəxtiyar Vahabzadə yazıb, sonra İslam müəllim ifa edib, indi bizə də gəlib çatıb. Mühtəşəm ifadır, həqiqətən də. Və oxuduğum qəzəl də Qudsi ləqəbində Abbasqulu Ağa Bakıxanov. Yəni, böyük bir şəxsiyyə. Onun Qudsi ləqəbi ilə yazdığı onun qəzəlidir. Sevgili mahnısı da bizim xalq mahnımızdır. Yəni, bu mahnını da mən çox sevirəm. Bir neçə yerlərdə oxumuşam. Bu gün də istədim ki, çox burada ol, bu gözəl verilişdə ifa edeyim sizlər üçün. Əslində, çox təşəkkürlər Həlimə xanım. Biz verilişimizin girişində ilk sualı ünvanladıq bugünkü gənclərimizin musiqiyə münasibəti. Musiqini ifa etdikcə, Rövşən bəy, mənim xəyal götdə fardı günəyə. Və güneyli qardaşlarımızın bugün gəncliyimizin. Mən yerinə düşdü bu bayatıları, o kitabdan seçdim. Parçalanmış bir millətin harayı deyilən bir kitab var. O kitabdan bayatları sadəcə götürmüşdüm. Yerinə düşdü deyə onlardan dedim. Çox qəribədir ki, ikimizdə də bir bağlantı yarandı. Gözəl bayatlardır, həqiqətən, əlbəttə. Həlimə xanım, əslində bugün... Hamımız bilirik ki, nə yazıq ki, bizim güneydəki gəncliyimiz öz dilinin azadlığı üçün, öz haqqı üçün ayağa qalxır. Amma güneyin İran deyilən məmləkətin fars rejimi bizim övladlarımızı, daha çox yaradıcı insanlarımızı məhbəsdə saxlayır, əzir, boğur, boğmağa çalışır. Və orada bugün o gənclərdən biri İbrahim deyilən, İbrahim Savalan. Təxəllüslü bir şair qardaşımız var. Dəfələrlə məhbəs həyatı yaşayıb. Bugün azadlıqda olduğundan xəbərim yoxdur. Allah bütün güneyli övladlarımızın qapısını açsın. Və mən mahnıdan ki söz düşdü, musiqidən ki söz düşdü. Və İbrahim bəyin övladına ünvanladığı bir istəyi var. O çox içimi ağrıdan bir... İstəkdir, balaca bir şiirdir. İzin verseydiniz, mən onu səsləndirərdim. Təşəkkür edirəm. Övladına ünvanlayır. Bir daha tutulsam, qızım, mən sənə nə mahnı öyrədəcəm, nə yad dildə surut, nə də başqa bir inam. Get, nəyə inanırsan inan. Mənim sənə payım, kiçicik bağça və
neçə güldan. Toxum ək, sus səp. Hər gün günəş durmadan oyan sərçə səsinə, sarmaşıq həvəsinə. Mən sənə nə salam öyrədəcəm, nə də sağollaşma. Yalnız çiçək becərmək öyrədəcəm. Çiçək becərmək. Fikirləşirsiniz, düşünürəm ki, o çiçəyin özü nədir? Toxum əkmək və arzunun həyata keçirilməsi. Və bu mahnıları həqiqətən də biz, Quzey Azərbaycan olaraq, çox xoşbəxtik. Ona görə ki, öz dilimizdə danışırıq. Öz demokratik ölkəmizdəyik, kan ayrı azadlığımız əlimizdə, özümüz qazanmışıq, hər şeyə özümüz hakimik. Bütün maddi və mənəvi neymətlər. Amma güneyli qardaşlar, güneyli qardaşlarımız quzeyli qardaşlarını həsrətlə baxırlar. Yenə də deyirəm ki, biz bu verilişimiz əslində həm də daha çox güneyliləri nəzərdə tuturuq. Bax, bizim əziz güneyli qardaşlarımız, əziz güneyli bacılarımız, həqiqətən də xanımlarımız da həbsxanalarda yatır, qadınlarımız diri-diri öldürülür, gənc övladlarımız, görün hansı dövr, 21-ci əsrdə insanların, xalqın gözü qabağında, valideynlərin, övladların, həyat yoldaşlarının gözü qabağında dar ağacından asılır. Hansı dünyanın hansı tərəfində belə bir cəza mexanizmi var? İnsanlığa yaraşmayan cəza mexanizmi var. İnsanın haqqıdır gəzdiyə öz vətənində, öz dilində danışması. Bu baxımdan həqiqətən Allah yollarını açıq eləsin və Allah o balamızın əkəcəyi çiçəyi, ətrini, qoxusunu bütün o taylı, bu taylı Azərbaycanımıza səpsin və bütün dünyaya səpsin ki, və bizim varoluşumuzu da bütün dünya qəbul edib və qəbul edəcək etsin də. Siz bu şeiri oxuyanda mən birinci dəfədir bu şeiri eşitdim, təbii. Ancaq o toxum ək, su səp cümləsi məni çox cəlb elədi. Mən onu sadəcə bir xanımın həqiqətən toxum əkib su səpəcəyi kimi anlamadım. Onun çox böyük alt qatı var. Yəni bu xanım olaraq, bir qız olaraq bir kişilər dünyaya gətirməsini, onun toxum, ək, susəb, onu böyütmək, o hansı ki, o azadlıq uğrunda ki, bu, yəni, öz azadlığını verib və hətta qızı üçün bunu verib, əlbəttə yazıb, bu tam açıq yazılsaydı, bəlkə də mən belə fikirləşim, yəqin ki, şair də elə fikirləşim. Açıq yazılsaydı, bu o qədər belə alt qatlı kimi məni bəlkə də cəlb eləməzdi. Ümumiyyətlə, çox sevdiyim bir şeydir. Yəni, bu fikrin alt qatı olsun, hər bir kəs öz içindən paylaşaraq da, içindən asılı olaraq da onu düşünə bilsin. Mən belə düşündüm. Toxum, ək, su səp. Əlbəttə, analarımız çocuqlar doğursun və bu vətənin azadlığı uğrunda gedə bilək, bu azadlıq uğrunda özümüzün canımızı verə bilək və biz millət olaraq, bir dövlət olaraq, bir Azərbaycanlı olaraq, bir bütöv Azərbaycanlı bir vətəndaşı olaraq biz bunu yaşaya, yarada bilək. İçimdən bu keçdi, inanın. Amin, belə, inşallah. Amin. Bəli, Rövşən bəy, sizin səsinizdə, Həlimə xanım, yəqin sən də onu fərqində oldun. Yəni, həm də bir Rövşən Behçət vardı, güneylidir əslən. Ruhu şad olsun. Çox gözəl bir ifaçıydı. Nədənsə, bax, o biri sənsən, biri mən mahnısı ifa olunanda yadıma düşdü. Niyə xatırladım mən, Rövşən bəy? Allah ruhunu şad eləsin, o da gözəl sənət ki, bu musiqini İslam Məhəmmədə Rövşən müəllim oxumuşdu, bəli oxuyub. Elə mənim də əslim köküm, bizim babalarımız da İrandan gəlmədilər Masallıya. Bəli, Güney, yəni mənim də oradan, bəlkə inşallah, yəni o səs, yəni... Maraqlıdır, Həlimə xanım, görəsən Rövşən bəy Güneydə olubmu? Olmuşsun. Yox, bir neçə dəfə mənə təklif olunub, nəsə alınmayıb işlər, amma ki, dostlarım var, çox mənə zəng vururlar oradan ki, bəs Rövşən... Bura gələndə də görüşmüşük Bakıda. Bir neçə, nəsə alınmayıb mənim nəsə. Özümün də inşallah, necə deyim, istəyim, arzum var ki, Allah qismət eləsin, gedim ora. Nəsə alınmayıb. Amma dostlarım çoxdur. Yəni, mənim orada sonra gözəl sözlər yazırlar bu sosial şəbəkələrdə. Sonra Bakıya da gələndə görüşdüyüm qardaşlarım var ki, elə buradan salamlayıram, izləyirlərsə bizi. Qardaşım getdi, onu dəvət eləmişdilər orada. Çox gözəl təəssüratla gəldi. İnşallah qismət olsun, məni də orada gözləyirlər. İnşallah. İnşallah
qismət olsa gedəcəm Allahsa. Elə deyirlər Rövşən inşallah gələcəm deyirsən, amma gəlmirsən. Gəl bir inşallah qismət olsa gələcəm. Hər halda siz olmusunuz Məleyxan? Mən olmamışam, çox istəmişəm. Ümumiyyətlə ilk arzum Təbrizə getməkdir. Ancaq ki nəfəslərini sevirəm tamaşa. Hər zaman hiss eləyirik. Hər zaman inşallah Allah bizə qismət eləyər. İnşallah bir daha yəni bu ifa eləyəcəyim musiqi, bu mahnıları Güney Azərbaycan televiziyasının bütün tamaşaçılarına bir daha bu gözəl musiqini əlmağan edirəm. Ömrünüz, necə deyim, gözəl olsun, həmişə musiqili olsun. Yəni, şad günlər arzu edirəm hamısına və musiqimiz də inşallah bütün tamaşaçılarımıza bir daha həsr olunur. Buyurun. Əlbəttə ki, bimara inanmaz.
rəhim etibar etmir mənə əsla. O nazlım rəhim etibar etmir mənə əsla. İnsan deyil o kəskin, İnsan deyil o kəskin, sənətkara inanmaz. Həmdəm sanıram, eşqini oduya alovlanıram. Mən səni özümə həmdəm sanıram, eşqini oduya alovlanıram. Gecədə gündüzdə səni şirin sözlərin. Sən mənim qəlbimdə xoş bir ruhsan. Sən mənim qəlbimdə xoş bir ruhsan. Ax mən neynə yərəm, ax mən neynə yərəm, məni sən unutsan. Çox sağ olun, mehriban dostlar. Anar bəy, Oruc bəy, Ramin bəy. Görüşən çox sağ olun. Siz sağ olun. Tamaşaçılarla sağollaşasınız. Biz də proqramımızı sona yetirək. Bir daha sizə çox sağ olun deyirəm. Əlbəttə ki, burada zəhməti keçən bütün çalışan insanlara təşəkkürümü bildirirəm. Həlimət xanım, Məlikə xanım sizə çox şad oldum və əhvalım doğrudan da çox gözəl oldu inşallah. Siz sağ olun. Gözəl bir aura var burada, necə deyim, bir isti münasibət var. Allah sizləri var eləsin və tamaşaçılarımıza da həmişə gözəl günlər arzu edirəm. Şad günlər arzu edirəm. Üzləri gülsün inşallah. Amin. Təşəkkür edirəm. Sağ olun.